Salam, mən Xəyyəm Nisanov, 32 yaşım var, müğənniyəm. Bir gün mən də gəlmələrdəyəm, çünki onlardan biriyəm. Şou-biznesə xüsusi yeri olan bu balaca oğlanın illər sonra məşhur müğənni olacağı elə o zamandan bəlli olub. Uşaqlığından bu günə kimi dayanmadan çalışan, həm adını təsdiqləyib, həm də ailəsinə dəstək olan Xəyyamın yaxın keçmişinə birlikdə səyahət edək. 1983-cü ildə oktyabrın 21-i Bakı şəhərində musiqiçi ailəsində doğulmuşam. Atam musiqiçi olub, iki bacım var, mən evin ən kiçiyəm. Və ona görə də mənə hamı çox istəyirdi evdə. Xəyyam, nə qəşəngsən burada? Necə tatış olmaq yaraşır sənə? Ay, 2 yaşım. Sonra da get-gedə gəlib bu gedə çıxdıq. Get-gedə arıqlaya arıqlaya. Siz bunun qızıllarına baxın əli. Başında baxın, qol var. O mənim, yox, ad günümdə idi, bağışlamışdılar mənim. Uşaqlığım çox maraqlı keçib, çünki çox yaxşı dostlarım olub. Biz 4-cü mikrorayonda yaşamışıq və orada böyümüşəm. Uşaqlıqda mənim üçün çox böyük bir görsənirdi. Niyə? Çıxırdın üstünə? Yox, mən sizə görsənirdim. Çox böyük görsənirdi. Hal-hazırda gələndə doğrudan gülürəm. Aha. Burada bu iki dənə yer. Hə. Kim ki, məsəl üçün, səhər oyandı, gəldi, gördü, pəncərədən biz baxırdıq. Aha. Gördü ki, burada kimsə oturubsa, burada ən şax yerlər sayılır. Bu iki yerlər tutulub, hə? Qalanlar burada otururdu. Aha. Kim ki otura bilmirdi, ya burada, yəni ya orada oturan vardı. Aha. Məhz bax, bu iki dənə yer çox belə kaliteli bir yer sayılırdı. VIP. 5-ci mərtəbədə yaşayıb, bəli. Baxın, orada o özdə məhləniz belə qurulub ki, gördüyünüz kimi bütün pəncərələr, yəni məhləyə görsən, hər kəs, valideynlər və bizim böyüklərimiz baxanda heç kim narahat olmurdu. Sadəcə baxırdılar ki, uşaqlar məhlədədir. Biz, hətta mənim 6 yaşım olanda, inanırsınız ki, biz evə saat 12-də 1-də gəlirdik. Sən danışırdın ki, Röyənlə bərabər asfalt çeynirdilər saqqız əvəzi. Bəli, saqqız əvəzi. Biz hələ bilirdik ki, o qara qır yoxdur. Aha. Hələ bilirdik ki, o doğrudan saqqızdır. Çünki çox hələ isti idi, yumuşaq idi. Və sonra görürsünüz, işlərimiz... öndə gedən məşhurlarımız uşaqlıqda nələr keçib. Nələr eləyiblər, qır çeynəyiblər saqqız əvəzi. Bilirdik ki, Xəyyam, belə deyək də, kibrit qutularının kolleksiyasını yığır və bu artıq neçə illərdir. Mən onu da söyləmək istəyərdim ki, yapaq. Mənim evimdə ilk çəkilişdir, yəni. Ay, heç vaxt kamera gəlməyib. Yəni, məsələ ona görə dostluqda sənlə. Mən xoşlamamışam ki, çəkiliş eləyim evdə. Mən sənin kolleksiyanı görəndə həcmindən asılı olmayaraq, bax, bu boydadan tutmuş, bu boydadan qədər, yəni, kibrit qutular var. Baxın. Bu bizim məktəbimizdir. Neçənci ildə sən buradan köçdün? Mən 5 ilə yaxındır ki, köçmüşəm. Aa, təzəlicə köçmüşsən. Təzəlicə. Bütün mikrorayon, 4-cü mikrorayon, hər kəs burada oxuyurdu. 5 nömrə əldə. Facebookda, Instagramda hərdən görürəm yazıları. Təvəllüdü olan, 65-ci olan təvəllüd, 68-ci olan təvəllüdlər mənə yazdılar ki, biz 5 nömrəni qutarmışıq. Hazırda Amerikada yaşayırıq. Aha. Sol tərəfdə bizim sevimli bufetimiz olub. Aha. Oradan da girişdik. Bir neçə il bundan öncə mənim yaxın dostum var, aparıcı, Moskvada Igor adında aparıcı var, Adamovski. Onun kiçik bir kibrit kolleksiyası var idi, belə 150-180 ədəd olan, ibarət olan bir kolleksiya. Və o təzə evə köçəndə mənə söylədi ki, mən təzə evə köçürəm, mənim evimdə yer yoxdur, mən bunları yığmışam, nə edim? Dedim ki, mənə də çox maraqlı gəldi ki, bu kibriti yıxmaqda, yəni ki, dedim ki, onlar ki, sən onları mənə hədiyə eləyəsin, deyir ki, o şərtlə ki, sən onu davam elətdirərsin. Qaçdı, quşdu, Aska. Əsl mənli idi belə. Qaçdı, quşdu. Yəni ki, evimi yandırmaq çox asandı da. Sən doğrudan ev. Bir də əspiçi qatdılam, su yandı. Kibritdən ibarətdir, barıddan. Bunu yığmaqdan əsas məqsədim var. Hə, sən rekordlar kitabı. Bəli, rekordlar kitabına düşmək istəyirəm.
və ora 5000-dən artıq müraciət eləmək olar. Hətta baxın, burada pulları da, əskinazları da yığıb. Onları mən yığıram, amma belə çox ciddi yox. Amma hələ, yəni o qədər də ciddi məşğul olmuşsun, hə? Çox ciddi deyil. Baxın, bir dənə zəhmət olmasa operatorumuz Azad. Mənim kolleksiyama daxil olacaq. Aha, afaqdan 1 dollar, bura kolleksiyam, zəhmət olmasa yerləşdir. Bəli, kibrit qutusu tapmasam da, amma dollarım çıxdı. Atasını illər öncə itirən Xəyyam ilk dəfə atasının ölümü ilə nəticələnən o qorxunc qəzadan danışacaq. Təəssüflər olsun ki, 11 yaşımda artıq uşaqlıq həyatımla vidalaşdım. Çünki atam qəzaya uğrayıb və artıq başqa bir həyata yol açdım. Daha böyük, daha ciddi və məsuliyyətli bir həyata start verdim. Sənsiz olmaz evladım dadı dünyada. Yoxdur elə bir nəfər sənə qayata. Öyrətdim mənə mahir ol, sözü düz yaşan. Sən mənim ən böyük dayağım sana yata. Atam yaxın dostu ilə bir yerdə. İkisi də musiqiçi idi və ikisi yas mərasiminə gedirdilər Qubaya və Qubaya çatanda qar yağmışdı, yəni yollar biraz sürüşkən idi və orada qəzaya uğrayıblar, ikisi də rəhmətə gedib. Mən hər zaman yollardayam, amma Quba mənim üçün doğma olan bir yer olduğuna görə hərdən məni çox kövrəldir və uzaqlara aparır. Çünki məhz bu yolda mənim atam qəzaya uğrayıb və həyatını itirib. Darıxıram, çünki mən atamı çox istəyirdim, o da məni çox sevirdi, təbii olan bir haldır. Amma evdə ən kiçik olduğuma görə, yəni məni digərlərindən, bacılarımdan çox istəyirdilər. Tez-tez bu məkanlara gətirirdi, tez-tez harasa gezdirməyə aparırdı. Və bunun üçün çox darıxıram. Düşünürəm ki, mənim də evladlarım olacaq və mən çalışacağım ki, özüm görmədiyim hansısa bir hadisələri, günləri onlara mən yəni bağışlayım. 13 yaşım olanda mənim ad günümə anam kulonu bağışlamışdı. Atamın şəkildiyinə artıq demək olar ki, 20 ilə yaxındır ki, mənim üstündədir. Və açıq heç vaxt onu görsədmirdim, amma bir günləri sizlər üçün yəni, açıqlayıram. İnsan o zaman ölür ki, haçan onun xatirəsi ölür. Atamın xatirəsi hər zaman mənimlədir. Deyəm, bir dəyəm, mən atıvını qoşaqdım. Atıvını qoş. Rənglər də özün seçimsən, hə? Deyəm, mən ümumiyyətlə bu rəngi çox xoş deyirəm, sirenin üçün. Aha, bənə şey rəngdir. Amma mən nəyə diqqət elədim? Xəyyamda bir çox otaqlarda güzgü var. Sən hər şey güzgü ilə deyirsən, xəbərim var. Güzgü çox pozitivdir. Yox, nəyin ki, bax, mən dizayn olaraq güzgü çox maraqlı görsən. Həm də böyüdür, onu da deyim ki, hə, böyüdür güzgünü hara qoysansa, o vizual olaraq hər şey böyüdür. Əziz dostlar, bura Qubadır və mənim doğma diyarımdır. Bir daha da xoş gəlmişsiniz. Mənim ilk demək olar ki, səhnəyə olan addımlarımı məhz bax bu sarayda etmişəm və bizim bütün şənliklərimiz burada keçib və onu da söyləyim ki, xatırlamaq istəyərdim ki, mənim ilk klipim Qubada çəkilib bu körpüdə. Məhz bu pləkəndə olub.
Ən azından 10 il bax bu məkanda olmamışam. Doğrudan çox yaxşı xatirələr var. Çünki biz musiqiçilərlə gələndə həmişə bax burada oturmuşduq. Burada belə bir yer var. Burada yemək yeyirdik. Burada da otel var idi. Biz burada oteldə qalırdıq musiqiçilərlə bir yerdə. İlk addımları çox yaxşı xatırlayıram. Çünki atamın yaradıcılıq gecəsi idi. Onun çox yaxın dostu Reyhan Müslimova. Allah dönə-dönə rəhmət eləsin. O mənə böyük dəstək olmuşdu uşaqlıqdan. Demək olar ki, əlimdən tutub və ilk addımları mən bu insanla etdim. İlk mahnını mənə öyrətdi və ilk çıxışımı məhz Gənc Tamaşçılar Teatrında 95-ci ildə mən bir mahnı ilə orada çıxış etdim. Onu ilə paralel nağara ifa edirdim. Çünki atam da nağara ifaçısı olub, həm müğənni olub. Mən də çalışdım ki, hər tərəfli onun yolunu davam elətdirim. Bir neçə ildən sonra 15-16 yaşım var idi. Mən artıq bəstəkar Elçin İmanımdan tanış oldum. Elçin müəllimlə mənim ilk kiçik olan bir albumum üzə çıxdı. 16 yaşımda biz onu Məktəb İlləri adlandırmışdım. Ki ilk qazandığım pul $70 olub. Mənim 12 yaşım var idi. Mən anama getmişdim sırğa almağa. İndiyə nə qədər deyə söylədi, yəni saxlayıb. Qubada idim. Düz deyim ki 95 ya 96-cı ildə mənə aparmışdı. Balaca uşaq idim. İçimdə illə bala neymoni, nədincə illə bala neymoni, şirinə illə bala neymoni, əsəl nəyə illə bala neymoni, şirinə Bizim Yahudi xalqımız doğrudan da böyük dəstək oldu mənə. Bütün Quba cəmaatı da onu yaxşı tanıyır. Xəyyam deyəndə onlar bilirlər ki, Xəyyam Azərbaycan mahnılarını mükəmməl ifa edir. Biz hesab edirik ki, bu bizim fəxrimizdir. Lifamim xəyal, lifamim təlmid, yaşlı yaman avar. Əslində bu məkan mənim üçün çox doğma bir məkandır. Çünki mən demək olar ki, bu sinagog artıq restavrasiyadan sonra açılandan sonra 2000-ci ilə yəni bugünkü günə qədər tez-tez mən burada oluram. Burada bizim bütün bayramlarımız və bütün mərasimlərimiz burada keçir. Lifamim itnagel və lifamim xasid Çox məşhur müğənnilər kimi Xəyyam da Vaqif Qərayzadə məktəbi keçib. Amma onun Vaqif müəllimlə tanışlığı bir başqa olub. 2000 ya 2001-ci il idi. Bakı payızı müsabiqəsi keçirilirdi. Harda Tünzəli Ağayeva birinci yer tutmuşdu, birinci il. Sonra isə artıq ikinci ildə yenidən o müsabiqə başlamışdı. Və o vaxtı mən Bülbül məktəbinə gəldim, Vaqif Qərayzadə ilə tanış olmağa. Gəldim, girdim dərsə, gördüm ki,
ifaçılar oturur və onun qrupu o vaxtı təzə qurulmuşdu, W3 qrupu. Nə istəyirsən məndən? Dedim mahnı. Söylədi ki, sən nə bilirsən ümumiyyətlə də, hansı müğənniləri tanıyırsan, nə ifa edirsən. Dedim ki, yəni 2-3 mahnı adlandırdım. Dedi ki, sən Frank Sinatra'nı tanıyırsan. Deyirəm, tanıyıram. Dedi ki, ondan bir mahnı oxu indi, düz dərsdə. Mən çox utandım və təbii olaraq bilmirdim. Dedim ki, mən öyrənərəm. Söylədi ki, Azərbaycan ifaçılarının kimi tanıyırsan. Bir neçəsini söylədim. Dedi ki, yaxşı, onun bir mahnısını oxu. Dedim ki, öyrənərəm. Dedi ki, o zaman bu qapını görürsən. Dedim, hə. Dedi ki, sən get, öyrən. Öyrənəndən sonra gələrsən. Bir neçə müddət keçdi, bir ay. Bakı Bayezid müsabiqəsinin artıq seçim başlamışdı. Birinci turdan keçdim. Müsiflər həyəti oturub, Vaqif Kərəzadə, Aygin Kazımova, İlqar Xəyal və bir nəfər də vardı, yaxşı yadımda deyir indi. Mən çıxdım orada birinci turda Frank Sinatra'dan My Way mahnısını ifa etdim. Akapıldı şəkilində, yəni musiqisiz. I did it my way. Vaqif müəllim qaldırdı, yəni bəyəndi. Birinci turu mən keçdim. Artıq finaldır, finala gəlmirəm. Vaqif müəllim soruşur ki, bu cavan oğlan qıvrım, saç, haradadır biz? Dərhal o başa düşdü ki, mən ora gəlməyim. Məhz onun üçün idi ki, Vaqif müəllimə görsədim ki, mən bunu artıq öyrənmişəm. O gündən sonra, bir iki günə qədər Vaqif müəllim mənim həm müəllimim, həm yaxın dostum, həm də ki, böyük qardaşım sayılır. 12 il ya 13 ildən öncə mənim ilk mahnım, ilk peşəkar səhniyə çıxdığım mahnı İndi Bildim, İndi adlanmışdı. İndi bildim, indi qəlbim səninlə dindi, gördüm ürəyim sındı, indi gəl çıx, indi. Bir neçə illər keçdi, sonra isə həyatımda dostum Murad Arif gəldi. İstanbul mahnısını mənə gətirdi ki, bunu sən ifa edəcəksən. Mən inanıram ki, yaxşı alınacaq. İstanbul gözləyir bizi, tənha yollarında. 2009-cu ildə mənim uşaqlıq arzumu mən həyata keçirdim. İlk solo konsert Quba Olimpiya stadionunda keçirildi. İkinci ildə artıq Heydər Əliyev sarayında mən ilk solo konsertimi, solo adlı konsertimi orada ifa etdim. İstedadlı və işgüzar Xəyyamın şəxsi həyatı da hər zaman bizə maraqlı olub. Həyatında bir neçə sevgi yaşasa da, yaraşıqlı müğənni hal-hazırda subaydır. Şəxsi həyatım var idi və o heç də mənə maneəçilik törədmirdi ki, mənim musiqimə. Çünki mənim yanımda olan insanlar hər zaman mənə başa düşürdü. Birinci gündə heç kim yoxdur, yəni mən açıq etiraf edirəm. Birinci gündə təkəm. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaxt aşıq olmadım. Sən bir başqasan yar. Bu yaxınlarda da o, bilmirəm, haçan olacaqsa, yəni mən ailə quracağım. Və çox istəyirəm ki, çoxlu uşaqlarım olsun, mənə oxşasınlar. Gözəl xanımlara olan simpatiyasını Xəyyam heç vaxt gizlətməyib. Biraz utanıram onu söyləyim, amma nə bilim, məktəb vaxtında qız sevirdim, sonra institut vaxtında qız sevirdim. Ürəyim çox böyüdü, de, belə deyərdim. Belə də ki, onu hamı bilir ki, mən yəni əks cinsi, yəni xoş deyirəm. Bu yəni gizli deyir, sir deyir. Bəzi deyirlər ki, kişilər deyir ki, gözəllik əsas deyil, yəni əsas qəlbi təmiz olsun, ürəyi olsun. Yox, gözəllik də əsasdır. Mənim üçün şəxsən, yəni deməzdim ki, 50-50-yədir də. Mənim 70% yəni yanımda gözəl xanım olmalıdır. Cavan oğlanam və təbii bir haldır ki, gözəl qızlar mənim xoşuma gələ bilər.
Mənim üçün doğrudan çox çətindir bir qərar etmək. Düşünürəm ki, artıq özümə dərdən güzgüyə baxıram. Deyirəm ki, sən kimsən axı. Həyatda istədiyi hər şeyə öz gücü ilə nail olan Xəyyamın toyunu görmək inşallah bizə qismət olar. Gəlmələrdən biri olan Nisanovu sizə olduğu kimi təqdim etdik.